Bu gün Milli Məclisin İqtisadi Siyasət, Sənaye və Sahibkarlıq Komitəsinin iclasında Elman Rüstəmovun Mərkəzi Bankın İdarə Heyətinin üzvlüyündən azad edilməsi, Talek Qazımovunsa Mərkəzi Bankın İdarə Heyətinin üzvü vəzifəsinə təyin edilməsi haqqında Azərbaycan Respublikası Prezidentinin təqdimatları müzakirə edildi. Hər iki təqdimata müsbət rəy verən İqtisadi Siyasət, Sənaye və Sahibkarlıq Komitəsi onları Milli Məclisin plenar iclasında müzakirə üçün tövsiyə edib. Xatırladaq ki, Elman Rüstəmov hazırda Mərkəzi Bankın İdarə heyətinin üzvü və sədridir. O, idarə heyətinin üzvlüyündən azad edilməklə həm də mərkəzi bankın sədrliyindən də azad olunacaq. Bu il 70 yaşı tamam olacaq Elman Rüstəmov 1995-ci ilin yanvar ayından Mərkəzi Bankın rəhbəri idi. Elman Rüstəmov 1992-ci ilin dekabrında Azərbaycan Milli Bankı İdarə Heyəti sədrinin birinci müavini vəzifəsinə təyin edilib. O Azərbaycan Mərkəzi Bankının sədri vəzifəsini 1995-ci ilin yanvarından icra edir.